21 fevral 2024-cü il tarixdə saat 15 radələrində Azərbaycan Respublikasının Baş Prokurorluğuna Xocalı rayonu Xocalı şəhəri ərazisində insan qalıqlarının aşkar olunması barədə məlumat daxil olmuşdur. Daxil olmuş məlumat əsasında Baş Prokurorluğun peşəkar əməkdaşları hadisə yerinə ezam olunmaqla Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyi Publik Hüquqi Şəxsinin Azərbaycan Respublikası Milli Elmlər Akademiyasının əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasının, habilə Beynəlxalq Qırmızı Xaç Komitəsinin Azərbaycan nümayəndəliyinin əməkdaşlarının iştirakı ilə hadisə yerinə baxışında hərəkəti icra edilmişdir. Aşkar edilmiş insan qalıqlarının tamlığının qorunması məqsədi ilə görülən işlərə həssas yanaşılmaqla 23 fevral 2024-cü il tarixdən 03 mart 2024-cü il tarixədək olan müddət ərzində peşəkar mütəxəssislərin iştirakı ilə hadisə yerinə baxışında hərəkəti davam etdirilmişdir. İlkin araşdırma zamanı müəyyən edilmişdir ki, 21 fevral 2024-cü il tarixdə saat 15 radələrində Xocalı rayonunun Xocalı şəhərinin mərkəzində yenidən qurma işlərini icra edən şirkətin əməkdaşları tərəfindən yeni su xəttinin çəkilməsi üçün aparılan qazıntı işləri zamanı insan və paltar qalıqları aşkar edilmişdir. Baxış zamanı aşkar olunmuş insan qalıqlarının sayını, şəxsiyyətini, həmçinin araşdırma üçün əhəmiyyət kəsb edən digər halların müəyyən edilməsi məqsədi ilə iş üzrə kompleks məhkəmə tibbi, məhkəmə tibbi kriminalistik, məhkəmə tibbi bioloji və məhkəmə genetik ekspertizaları təyin olunaraq ekspertizanın icrası Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyi Publik Hüquqi Şəxsinə və Dövlət Təhlükəsizliyi Xidmətinin Hərbi Tibb Baş İdarəsinə həvalə edilmişdir. İnsan qalıqlarının məhkəmə tibbi kriminalistik müayinəsi zamanı onlardan 4-ü az yaşlı olmaqla ən azı 18 nəfər şəxsə məxsus olması, həmçinin aşkar edilmiş insan qalıqlarının üzərində olan əlamətləri əsasən onların işgəncələrə məruz qalması müəyyən edilmişdir. Aşkar edilmiş insan qalıqlarının ölüm səbəbləri, həmçinin üzərində olan xəsarətlərin yaranma mexanizmi haqqında daha dəqiq məlumatlar, daha dəqiq nəticələr məhkəmə tibbi kriminalistik laborator müayinələrin yekunlaşdıqdan sonra müəyyənləşəcək. Aşkar edilmiş insan qalıqlarının torpaqda qalma müddətinə və digər xüsusiyyətlərinə görə onların ən azı 25 il əvvəl basdırıldıqları müəyyən edilmişdir. Həmçinin qeyd etmək istərdim ki, Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinin Hərbi Tibb Baş İdarəsi tərəfindən operativ qaydada icra edilən məhkəmə genetik ekspertizasının hazırki mərhələsində 9 nəfər şəxsin şəxsiyyəti müəyyən edilmişdir. Həmin şəxslərdən 6 nəfəri Xocalı rayon sakini, 3 nəfəri isə Xankəndi şəhər sakinləridir. Qeyd edilən şəxslərin anket məlumatlarını diqqətinizə çatdırıram. 1933-cü il təvəllüdlü Əliyev Ağəli Naiboğlu. 1933-cü il təvəllüdlü Əliyeva Sürəyya Behbud qızı. 1962-ci il təvəllüdlü Mahmudov Akif Seydullaoğlu. 1974-cü il təvəllüdlü Səlimov Xəzər Səyavuşoğlu. 1935-ci il təvəllüdlü Səlimova Tamilla Ağamirzə qızı. 1952-ci il təvəllüdlü Nəcəfov Şiraslan Məmişoğlu. Qeyd etdiyim şəxslər hər biri Xocalı rayon sakinləri olmuşlar. Xankəndi şəhər sakinləri 1954-cü il təvəllüdlü Cavadov Əli Müsüloğlu 1955-ci il təvəllüdlü İsmailov İsmail Bəhmənoğlu 1954-cü il təvəllüdlü Məhərrəmova Bəsirə Vəli qızı. İstintaq materiallarına əsasən qeyd edilən şəxslərin hər birinin 26 fevral 1992-ci il tarixdə Xocalı rayon ərazisində itkin düşməkləri müəyyən edilmişdir. Faktla bağlı toplanmış material Azərbaycan Respublikası Baş Prokurorluğunun istintaq idarəsində istintaqa aparılan müvafiq cinayət işinə əlavə edilməklə iddia istintaq davam etdirilir. Yerdə qalan şəxslərin kimə məxsus olması istiqamətində işlər görülür. Bundan əlavə qeyd etmək istərdim ki, müharibə zamanı mülkü şəxsləri müdafiəsi ilə bağlı 12 avqust 1949-cu il tarixli Cenevra Konvensiyasının tələblərinə əsasən münaqişə tərəflərinin üzərinə cəsədlərin fərdi qaydada dəfn olunması, bundan əvvəl ölümün təsdiq edilməsi, ölən şəxslərin şəxsiyyətinin müəyyən edilməsi və bu barədə hesabatın hazırlanması öhdəlik kimi qoyulmuşdur. Həmin konvensiya əsasən münaqişə tərəfləri ölənlərin ləyaqətlə və mümkün qədər mənsub olduqları dinin tələblərinə uyğun şəkildə dəfn edilməsini, həmişə tapıla bilən olması üçün lazımi qaydada qorunmasını
və nişanlanmasını təmin etməlidirlər. Həyata keçirilən başsızıntak hərəkəti zamanı qeyd olunan ərazidə hər hansı fərqləndirici nişanın mövcud olmadığını, kütləvi məzarlığın aparılan bərpa quruculuq işləri zamanı təsadüfən tapıldığını, həmçinin meyitlərin dəfninin bastırılmasının kütləvi şəkildə, yəni bir-birinin üzərinə qoyulmaqla həyata keçirilməsi, məhz həmin kütləvi məzarlığının tapılmamasına hesablanmış hərəkətlər olmaqla Cenevrə Konvensiyasının tələblərinin pozulmasıdır.